Bugün hamımızın həyatında böyük yer tutsa da, haqqında son dərəcə az şey bildiyimiz bir nəslədən, Facebook'dan danışacağıq. Niyə bu həftə bütün qlobal media ona qarşı birləşmişdi? 10 min səhifəlik Facebook dosyesində nələr var? Nə üçün bazarın 60%-nə nəzarət etsə də bu şirkət monopolist elan olunmur? Bu qədər ittihamın qalmaqalın içində ola-ola ad dəyişməkdə məqsəd nə idi? Bu axşam 21-də Real TV-də.